Naxçıvana atəşin səbəbi ermənilərin gizli planı. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ermənistan Naxçıvan xüsusilə Sədərək istiqamətində atəşkəsi pozulub. Buna səbəb Naxçıvanmır Sədərək rayonunun Ermənistan işğalında qalan Kərki kəndinin qaytarılması məsələsinin gündəmdə olmasıdır. Yeni Sabah xəbər verir ki, bunu politoloq Asif Nərimanlı deyib. O bildirib ki, anklavların qaytarılmasının 10 noyabr bəyanatına daxil edildiyi, lakin Ermənistan hakimiyyətinin daxili auditoriya qarşısında duruş gətirə bilməyəcəyi üçün çıxarıldığı və sonraya saxlanıldığı haqda məlumatlar var idi. Kərki və Qazaxın 7 kəndinin yeni sərhəd müqaviləsinə daxil ediləcəyi gözlənilir. Paşinyandan sonra Əliyevin Moskvaya səfərinin əsas gündə mövzularından biri də sərhədlərin delimitasiyasıdır. Bunun fonunda Ermənistanın Sədərək istiqamətində hücum cəhdləri təsadüfi deyil. Bir Azərbaycanı cavab hücumuna təhrik etmək və qıtində eləcə də Rusiyanı öhdəlikləri qarşısında çıxılmaz vəziyyətə salmaq məqsədi daşıyır. İki Ermənistan Rusiyanın öhdəliklərini əvəz olaraq sərhəd müqaviləsində onun mövqeyini müdafiə etməsinə nail olmaq istəyir. Üç istisna deyil ki, həmin bölgədə Kərki kəndinə yaxud kəndə çıxan yola nəzarətə imkan verən yüksəkliklər uğrunda mübarizə gedir.